Sükut ən böyük silahdır deyirlər. Bəzən hisslərimizi təsvir etmək üçün sözlər kifayət qədər güclü olmaya bilir. Bu zaman bədən dili köməyə gəlir. Papaq, çəlik, bığ və qəribə yerişin yaratdığı obraz sözlərdən güclü olduğunu göstərdi. Həyat məşq olmadan teatr tamaşasıdır. Alqışları olmayan teatrın pərdəsi bağlanmazdan əvvəl gül, oxu, rəqs et və aşıq ol fikirləri ilə qəlblərə yol tapan, nəinki doğulduğu torpaqda, hətta bütün dünyada ulduza çevrilən Charlie Chaplin. ...1889-cu ilin bu günü Londonda. Ümumdünya səs günündə anadan olsa da bu məsələni Chaplin sayağı həll edib. Belə ki, o, beynəlxalq səs günündə səssiz filmi çəkməyi belə izah edirdi. Əgər ingilis dilində film çəksəydim, məni yalnız ingilislər başa düşəcəkdi. Səssiz filmi seçdim ki, məni bütün dünya anlasın. Beş yaşında anası ilə birlikdə mahnı oxuyan və rəqs edən Charlie səhnənin tozunu erkən udub. Ancaq anasının səsini itirməsi və işsiz qalması onu həyatının başlanğıcında çətinliklərə sövq edib. Bununla belə anası onun aktyorluq karyerası üçün vacib məşqçi olaraq qalır. Anam olmasaydı, mən belə mimika artisti ola bilməzdim. O, bu sahədə gördüyüm ən yaxşı sima idi. Bütün günü pəncərənin qabağında dayanıb, yolda baş verənlərə tamaşa edərdi və onu seyr etməklə mən təkcə əllərim və üzümlə duyğuları əks etdirməyi deyil, həm də insanların hisslərini yoxlamağı öyrəndim. Çox vaxt ssenariyə sadiq qalmadan improvizələr edir, duyğularını, hisslərini bədən dili ilə çatdırırdı. Chaplinin ölçüsündən böyük olan ayaqqabları və yöndəmsizliyi tamaşaçıları çox güldürürdü. Gülmək və ya sizi güldürmək üçün təklif etdiyim üsullar həmişə uğurlu olmaya bilər. Bununla belə, tamaşaçıları müxtəlif bayağı üsullarla güldürməkdənsə, heç güldürməməyə üstün tuturam. Böyük şəhərin işıqları filmini çəkdiyi dövrdə dünyada səsli kino trendi başladı. Bu sürətlə artan tendensiyaya baxmayaraq, Charlie Chaplin Böyük şəhərin işıqları filmini səssizcə çəkməyə üstünlük verdi. Aktyorun fikrincə, kinonun sehri onun suskunluğundadır. Dünyanın ən gözəl səsinə sahib olsam belə, filmlərimdə susacam. Pantomima duyğuları sözlərdən daha yaxşı əks etdirir. Çinli, hindli uşaqlar hamısı məni asanlıqla başa düşür. Chaplinin bu inqilabı dünya üçün bir ilk, eyni zamanda uğur idi. Bu isə səsli dünyada səssizliyin qələbəsidir. Könül Rəhim Mirzə Abbasov, Səhər Çağı.